How are you today? Good morning, good morning. I'm happy, let's play. Kasi Beynəlxalq Uşaq Bağçası məktəbə qədər təhsil üzrə dünya brendi olan IFIS-nin Azərbaycandakı yana rəsmi nümayəndəsidir. Biz bu proqramı Azərbaycanda tətbiq etməyə başlamışıq. Kaspi Beynəlxalq Uşaq Bağçası yeni fəaliyyətə başlamasına baxmayaraq, yüksək keyfiyyətli tədrislə və peşəkar pedaqoqlarla zirvədə özlərinə yer etdilər. Monday, Tuesday, Wednesday, Thursday, Friday, Saturday, Sunday. Sunday ilə Saturday, no school. Yeah. That's correct, Yusuf. Saturday and Sunday? No school. Biz Kaspi Beynəlxalq Uşaq Bağçası olaraq uşaqların həm beynəlxalq, yəni ingilis dili məktəblərdə və ya yerli məktəblərdə təhsil almaları üçün uyğun olan beynəlxalq kurikulum təklif edirik. Push and pull. This is the way we push and pull. Push, push, pull. Bağçada uşaqların təhsili xarici və yerli pedaqoqlar tərəfindən yüksək səviyyədə aparılır. Tədris xarici və yerli müəllimlərdən ibarət müəllim heyəti tərəfindən birgə aparılır. Harry, please pull the red stick. Red. Is that that? Show Miss Viola. Wonderful. Give it to me, please. Tədris proqramı uşaqların yaşları nəzərə alınaraq hər qrupa uyğun olaraq hazırlanır. Bağçamıza qəbul yaşları 2 yaş yarımdan 6 yaşa qədər aparılır və bütün proqram uşaqların yaş nəzərə alınmaqla hər qruplarda onlara uyğun şəkildə qurulur. What do you see? Nurkan, what do you see? I see a piano. Very good. One more time. What do you see? What do you see? I see a pink. I see a pink. Very good. Let's clap for my score. Biz 3 aydır fəaliyyətə başlamışıq və buna baxmayaraq artıq bizim bağçamızda olan uşaqlar gündəlik ən çox istifadə edildikləri sözləri, komandaları, rəngləri, saymağı, hərfləri, həndəsi fiqurları, hava haqqında olan təəssüratlarını, emosiyaları, özləri və ailəsi haqqında olan məlumatları, cəmiyyətimizdə olan peşələr və bu peşə sahiblərinin vəzifələrini artıq ingilis dilində tam şəkildə, sərbəst şəkildə ifadə etməyi bacarırlar. What do you see? I see tiger. Good job. Bizim proqramla tanış olmayan valideynlərin ilk əvvəllər ən çox verdikləri suallar bu olurdu ki, uşaqlara bu qədər məlumatlar verməklə onları yükləmirsiniz ki, bütün məsuliyyətimizlə deyirik ki, xeyr, yüklənmir. Çünki bütün proqramımız bağçada oyunlarla, mahnılarla, şəkillərlə elə qurulur ki, uşaqlar bütün onlara lazım olan məlumatları əylənərək öyrənirlər. Əziz valideynlər, tədrisdə övladlarınızın təməlinin düzgün qoyulması və doğru yolda irəliləməsi üçün Kaspi Beynəlxalq Uşaq Bağçasını görmədən qərar verməyin. Follow my simple instructions. Wind to the left, sway to the right, drop it down low and take it back.